Birinci Avropa oyunları çərçivəsində qadın voleybolçuların mübarizəsi davam edir. İyunun 25-də Azərbaycan yığması yarım finalda Türkiyə millisi ilə qarşılaşıb. Prezident İlham Əliyev xanımı Bakı 2015 ilk Avropa oyunları təşkilat komitəsinin sədri Mehriban Əliyeva və ailə üzvləri yarım final oyununu izləyiblər. Qarşılaşmanın birinci setində türklər qalib gəldilər 25-21. İkinci setdə 25-23 hesabı ilə üstün olan yığmamızın üzvləri üçüncü setdə qələbəni Türkiyə voleybolçularına verdilər 25-19. Dördüncü setdə yenidən 25-23 hesabı ilə qalib gələn voleybolçularımız tie-breakdə 11-15 hesabı ilə məğlub oldular. Beləliklə, Azərbaycan millisi Avropa oyunlarında qadın voleybolçuların yarışında 3-cü yer uğrunda mübarizə aparacaq. Xatırladaq ki, ilk qarşılaşmada Rumıniya millisini 3-0 hesabı ilə məğlub edən voleybolçularımız İtaliya komandasından da 3-1 hesabı ilə üstün olmuşdular. Sonra Belçika voleybolçularını 3-2 hesabı ilə məğlubiyyətə uğradan Azərbaycan yığması 4-1 finalda Hollandiya millisini də 3-0 hesabı ilə məğlub edə bilmişdi.